Dostlar, hamınızı xoş gördük. Bu gün sizinlə birlikdə 3-cü sinif Azərbaycan liderliyi səhifə 32, 33, 34, 35, 36, 37 və 37 olan tapşırıqları həll edəcəyik. Başlamazdan öncə kanalıma abunə olmağı və videomu bəyəndinizsə bəyən düyməsinə basmağı unutmayın. Gəlin başlayaq. Artıq səhifə 32-deyik. 6-cı bölməmizin adı unudulmaz qəhrəmanlardır. A. Sizcə hansı hərəkətlər qəhrəmanlıq sayılır? Qəhrəmanların hansı xüsusiyyətləri olur? Oxuduğunuz mətnlərdən nümunələr gətirməklə qəhrəmanlıq haqqında danışın. Birinci sual elə idi ki, hansı hərəkətlər qəhrəmanlıq sayılır? Biz görərik ki, məsələn, öz canını, öz xalqı üçün fəda eləyən, öz vətəni üçün fəda eləyən, yəni belə insanlar qəhrəmanlıq, yəni belə hərəkətlər qəhrəmanlıqdır. Qəhrəmanların hansı xüsusiyyətləri olur? Onlar mərd olur, cəsur olur, vətənpərvər olur və s. Oxuduğunuz mətnlərdən nümunələr gətirməklə qəhrəmanlıq haqqında danışın. Biz nümunə gətirə bilərik. Məsələn, Braille əlifbası mətnində Louis Braille həqiqətən bir qəhrəman idi ki, həqiqətən də bu kör şəkildə başqa insanlara kömək elədi ki, yəni siz də başqalar kimi oxuyun. Belə özü üçün də həm də 15 yaşında bunu eləmək çətin idi, amma o bunu bacardı. B. Qruplarla iş. Məlumat vərəqini istifadə etməklə qəhrəmanlar haqqında təqdimat hazırlayın. Birinci qrup Cavad xan, kimliyi Gəncə xanı. Yaşadığı illər 1748-ci il, 1804-cü il. Hökmranlıq illəri 1786-cı il, 1804-cü il. Əsas xidməti Gəncə uğrunda işğalçı Rus qoşunlarına qarşı mübarizə aparmışdır. Əlavə məlumatlar. 1. Cavad xanın oğlu Hüseynqulu da atası ilə birlikdə döyüşlərdə iştirak etmiş və qəhrəmancasına həlak olmuşdur. 2. Gəncədə Cavad xanın qəbri üzərində məqbərə tikilib. Birinci qrup belə bir dənə iş vərəqi, yəni məlumat vərəqi hazırlaya bilər. Birinci qrup belə yaza bilər. Birinci qrup yaza bilər. Cavad xan Böyük Azərbaycan sərkərdəsi, dövlət xadimi, Gəncə xalqının hökmdarı idi. Cavad xan 1748-ci ildə Gəncə şəhərində doğulub. 1804-cü ilə qədər Gəncədə yaşayıb. 1786-cı ildən Gəncə xanlığına hökmranlıq edib. Gəncəni müdafiə etmək üçün Rus qoşunlarına qarşı mübarizə aparıb. Oğlu Hüseynqulu xanla birlikdə Gəncə uğrunda döyüşlərdə iştirak edib. Cavad xan 1804-cü ildə Gəncə uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olub. Cavad xanın xatirəsini əbədiləşdirmək üçün onun qəbri üzərində məqbərə tikilib. Birinci qrup belə yaza bilər. İkinci qrup Koroğlu. Kimliyi xalq qəhrəmanı. Yaşadığı dövr 16-cı əsrin sonu, 17-ci əsrin əvvəli. Əsas xidməti zülmkar ağalara qarşı mübarizə. Məskəni Çənlibel qalası. Atasının adı Qırat. Qılıncının adı Misri. Əlavə məlumatlar. 1. Koroğlunun qoşununda 7777 igid var idi. 2. Koroğlunun döyüşlərdə göstərdiyi şücaətlər Koroğlu dastanında təsvir edilir. İkinci qrupda yaza bilər belə. Koroğlu Azərbaycanın xalq qəhrəmanıdır. O, 16-cı əsrin sonu, 17-ci əsrin əvvəllərində yaşayıb və zülmkar ağalara qarşı mübarizə aparıb. Bu mübarizədə iştirak etmək üçün onun dəstəsində 7777 igid qoşulmuşdu. Koroğlu öz dəstəsi ilə Çənlibel qalasında məskən salmışdı. O Qıratın belində, əlində Misri qılınc,
7777 ilə kasıb insanların haqqını qorumaq üçün döyüşürdü. Koroğlunun və igidlərin döyüşlərdə göstərdiyi şücaətlər Koroğlu dastanında təsvir edilir. İkinci qrupda belə yaza bilər. Üçüncü qrup Raquf Orucov, kimlik kəşfiyyatçı, polkovnik, leytenant, yaşadığı illər 1972-ci il, 1972-2016, əsas xidməti Qarabağ erməni işğalçılarına qarşı mübarizədə göstərdiyi igidliklər, əlavə məlumatlar 1. Murov dağda göstərdiyi qəhrəmanlığa görə Murov Qartalı deyə çağırırdılar. 2. Başçılıq etdiyi kəşfiyyat qrupu əsgərlərimizi əsirlikdə xilas etmişdir. 3. 2016-cı ildə aprel döyüşləri zamanı şəhid olmuşdur. 4. Ölümündən sonra igidliyə görə medalı ilə təltif edilmişdir. Üçüncü qrupda yaza bilər belə. Orada Raquf Orucov idi. Raquf Orucov yaza bilərsiniz. Polkovnik leytenant Raquf Orucov Azərbaycan ordusunun təcrübəli kəşfiyyatçısı idi. O, Azərbaycan dövlətinin erməni işğalçılarına qarşı apardığı mübarizədə iştirak edib. İşğal edilmiş torpaqlar uğrunda gedən döyüşlərdə qəhrəmancasına vuruşub. Başçılıq etdiyi kəşfiyyat qrupu ilə birlikdə dəfələrlə erməni əsirliyində olan əsgərlərimizi xilas edib. Murov dağda göstərdiyi belə qəhrəmanlıqlarına görə onu Murov Qartalı deyə çağırırdılar. İgidliyə görə medalı ilə təltif edilib. 2016-cı il aprel döyüşləri zamanı şəhid olub. Raquf Orucova, yəni üçüncü qrup da belə yaza bilər. Keçək dördüncü qrupa. Dördüncü qrup Salatın Əsgərova, kimlik jurnalist, yaşadığı illər 1961-ci il, 1991-ci il, əsas xidməti Qarabağ müharibəsində jurnalistlik fəaliyyəti. Əlavə məlumatlar 1. 1991-ci il yanvarın 9-da müsahibə hazırlamaq üçün Şuşaya gedərkən şəhid olub. 2. Şəhid olduğu Qaladərəsi kəndi onun şərəfinə Salatın kənd adlanır. 3. Azərbaycanın milli qəhrəmanı adına layiq görülmüşdür. Dördüncü qrupda yaza bilər belə. Salatın Əsgərova jurnalist idi. Qarabağ müharibəsi zamanı cəbhə bölgələrindən reportajlar hazırlayırdı. O, 1991-ci ilin yanvar ayında Şuşaya gedir. Burada döyüşən əsgərlərimizlə görüşüb müsahibə hazırlamaq istəyir. Lakin Qaladərəsi kəndi yaxınlığında şəhid olur. İndi həmin kənd qəhrəman jurnalistin şərəfinə Salatın kənd adlandırılır. Göstərdiyi şücaətə görə Salatın Əsgərova Azərbaycanın milli qəhrəmanı adına layiq görülmüşdür. Bu Salatın Əsgərova da belə yaza bilər. Yəni dördüncü qrup belə yaza bilər. Söz baxcaqı, hökmranlıq, xidmət, məqbərə, zülmkar, şücaət, əsirlik, təltif etmək, məğlub etmək, kəşfiyyatçı. C. Atalar sözlərinin məlumat vərəqlərindəki bilgilərlə əlaqələndirib izah edin. 1. İgid oğul düşmənə əyilməz. Bu nədir? Cavad xandır. Görürük ki, bu Rus qoşunlarına qarşı mübarizə edib. Sonra 2. Aslanın erkəyi dişisi olmaz. Bu Salatın Əsgərovadır. Çünki bu gördüyünüz kimi erkək deyil. Yəni dişi qadın deməkdir. Bu qadındır, amma aslan, yəni belə igid deməkdir. 3. Şəhidlər ölməz, vətən bölünməz. Bu Raquf Orucovdur. Artıq səhifə 34-dəyik. Birinci fəslimizin adı Hünər göstər, ad qazandı. Bir tapşırığında deyir ki, Oğuz eli Dədə Qorqud haqqında bildiklərinizi danışın. Biz Oğuz elini və Dədə Qorqudu yəqin ki, eşitmişsiniz. Bunlar çox, məsələn, Dədə Qorqud dastanı ən populyar, yəni ən məşhur qəhrəmanlıq dastanlarındandır.
Oğuz eli də, yəni yəqin ki eşitmisiniz. Yəni Oğuz eli yəqin ki belə çox danışılır onlardan arada, yəni mətnlərdə falan biz bunları eşitmişdik və oxumuşduq Oğuz elini. Aha, gəlin mətni oxuyaq. Qaraca çoban. Dəmir qapı Dərbənddə qoldan qüvvətli bir çoban var idi. Hamı ona Qaraca çoban deyərdi. O Oğuz igidi salur qazanın qoyunlarını otarırdı. Günlərin bir günü Salur başının dəstəsi ilə ova getmişdi. Düşmən bundan xəbər tutub Oğuz elinə hücum çəkdi. Qazan xanın evini yağbaladı. Xəzinəsini taladı, anlasılı xanımını əsir apardı. Düşmənlərin gözü bununla doymadı. Dedilər, gedək Qazan xanın qoyun sürülərini də ələ keçirək. Qaraca çoban dağın başında yapıncısını yerə sərib yatmışdı. Gecə yarısı pis yuxu gördü. Yerindən dik atıldı. Üç yerdə təpə boyda daş yığdı. Sapandını əlinə aldı. Oturub gözlədi. Bir də gördü ki, budur. 600 düşmən atlısı onun üstünə gəlir. Düşmənlərin başçısı dedi. Çoban, Salur Qazanın evini yağmaladıq, var dövlətini ələ keçirdik. İndi də qoyunlarını aparmağa gəlmişik. Ya dinməz söyləməz ver, ya da zorla alacaq. Qaraca çoban qəzəblə nərə çəkdi. Səndən qorxsam, səndən betər olum. Hünərin var, yaxın gəl. Düşmənlər atlarını çobanın üstünə sürdülər. Hər tərəfdən ox yağdırmağa başladılar. Çoban sapandına daş qoyub atdı. Birini atanda iki atlını yerə sərdi. Axırda daş qurtardı. Qoyun keçi demədi. Onlar da düşmənin başına ələdi. Düşmənin gözü qorxdu, dedilər. Bu çoban bizim axırımıza çıxacaq, gəlin qaçaq. Handan ana Salur Qazan yetişdi. Düzdə sərilib qalmış düşmənlərə baxırdı. Üzünü Qaraca çobana tutub dedi. Çoban, de görüm, Oğuz elini kim bu günə qoydu? Çoban olub keçənləri danışdı. Qazan xan əsdi, gurladı. Atının ağzını düşmən ölkəsinə çevirdi. Bir də baxdı ki, çoban da arxasınca gəlir, soruşdu. Çoban, sən hara? Oğuz elinin qisası mənim də qisasımdır. Qaraca çobanın bu sədaqətindən Qazan xanın ürəyi daha döndü. Bir yandan da fikirləşdi ki, çobanla getsə düşmən onu qorxaq bilər. Atdan endi, çobanın nəhəng bir ağaca möhkəm sarıyıb yola düzəldi. Amma çoban inadından dönmədi. Ağaca bir cüd verdi, iki cüd verdi. Üçüncüdə kökündən qoparıb belinə aldı. Qazan xanın arxasınca yola düzəldi. Qazan xan çobanın əllərini açdı, alnından öpüb dedi. Sədaqətinə görə var ol, Qaraca çoban. Birlikdə yola düzəlib düşmən elinə çatdılar. Qazan xan bir yandan, Qaraca çoban o biri yandan düşmən qoşununu şilküt elədilər. Oğuz eli xilas oldu. Dədə Qorqud çobanın igidliyini, el obasına sədaqətini öydü. Kitab-ı Dədə Qorqud dastanı əsasında işlənmişdir. Nə anladın? 5. Mətn və şəklə əsasən sapan sözünün mənasını izah edin. Aha, burada sapand var. Sapand o deməkdir ki, məsələn bir dənə ona bir dənə daş qoyursan, o qədər fırladırsan, sonra da atırsan. Ona sapan deyilir. Mətnlə bağlı suallara cavab verin. 1. Salur Qazan kimdir? Oğuz elinin başçısı idi. 2. Düşmənlər hansı məqamla istifadə edib Oğuz elinə hücum çəkdilər? Salur Qazan getmişdi ova, o isə ondan istifadə edib gəldi, hücum çəkdi. 3. Nə üçün Qazan xan düşmən üzərinə çobana getmək istəmədi? O düşündü ki, onu qorxaq bilər düşmən, ona görə də çobanla getmək istəmədi. Artıq səhifə 36-dayıq. Düşün və cavab ver. C. Mətndə hansı epizodlar Qaraca çobana aid aşağıdakı xüsusiyyətləri əks etdirir? 1. Sədaqətli. 2. Ayıq sayıq. 3. Güclü, qüvvətli. Sədaqətli bu epizoddadır. Sədaqətli olduğunu oradan bilmək olar ki, Qazan xan el-obası
Qazan xan el obasını xilas etmək üçün düşmən üstünə gedəndə çoban dedi ki, Oğuz elinin qisası mənim də qisasımdır deyib onu tək qoymur. Sonra 2. Ayıq sayıq. Ayıq sayıq o deməkdir ki, yəni gecə yatanda da belə ayıq olur da. Çoban gecə pis yuxu görür. Sanki ona pis bir hadisə baş verəcəyi əyan olur. 3 yerdə təpə boyda daş yığır. Sapandını əlinə alıb gözləyir. 3. Güclü, qüvvətli. Qazan xan çobanı bir ağaca möhkəm sarıyır. Amma çoban ağacı kökündən qoparıb belinə alır. Qazan xanın arxasınca yola düzəlir. Bunlardan verilmiş ola bilər. Yəni bunlardan bilmək olar ki, bu məsələn sədaqətlini bildik bu epizoddan. Nə bilim, ayıq sayığı bildik ki, bu fərqli epizoddan və s. Verilmiş xətalar sözlərini seçdiyiniz epizodla uyğunlaşdırın. Aha, biz nə seçmişdik? Məsələn, 1. İgid oğul düşmənə əyilməz. İgid oğul düşmənə əyilməz. Güclü, qüvvətliyə, məsələn, Qazan xan çobanı ağaca möhkəm sarıyır, amma çoban ağacı kökündən qoparıb elinə alır. Qazan xanın arxasınca yola düzəlir. Belə ola bilər. 2. Ehtiyat iginin yaraşığıdır. Ayıq sayıqda çoban gecə pis yuxu görür. Sanki ona pis bir hadisə baş verəcəyi əyan olur. 3 yerdə təpə boyda daş yığır, sapandını əlinə alıb gözləyir. Deməli bu ehtiyat eləyir ki, bəlkə də həqiqətən də belə bir hadisə baş verə bilər. Yəni mən yuxumda da görsəm bəlkə həqiqi oldu. Yəni gedir özünü müdafiə üçün onları yenə də ehtiyat eləyir. Aha, İki tapşırında deyir ki, Qarabağ sözünün izahını oxuyun. Bu izaha əsasən çobanın adının mənasını təxmin edin. Qarabağın adı Azərbaycan dilindəki qara və bağ sözlərindən əmələ gəlmişdir. Türk dillərində qara sözünün rəngdən başqa böyük əzəmətli mənaların da vardır. Bu baxımdan Qarabağı böyük mənasını verir. Yadda saxla, qəhrəmanlıq dastanı. Dastan iri həcmli əsərdir. Qəhrəmanlıq dastanlarında xalqın azadlığı uğrunda mübarizə aparan mərd və igid insanlardan danışılır. Kitabi Dədə Qorqud və Koroğlu ən məşhur qəhrəmanlıq dastanlarındandır. B. Müəllimin oxuduğu Dirsə Xanoğlu Buğad mətninin giriş və əsas hissəsini dinləyin. Şəkillərə əsasən mətnin sonluğunu yazın. Burada olacaq, gəlin mətni dinləyək. Birinci. Gəlin Dirsə Xanoğlu Buğad mətnini oxuyaq. Oğuz xanlarından Dirsə xanın uzun illərdən sonra bir oğlu dünyaya gəldi. Bu oğlan böyüyüb yetkin yaşa çatmışdı. Lakin hələ ona ad qoyulmamışdı. Oğuz elinin bir adəti vardı. Uşaq doğulanda ona adı qoymazdılar. O gərək özü hünər göstərib ad qazanaydı. Deyilənə görə Oğuz elinin başçısı Xanlar xanı Bayandır xanın bir döyüşkən buğası vardı. Bu buğa o qədər güclü idi ki, daşa boynuz vursaydı, daşı un kimi üydərdi. İldə bir dəfə Novruz bayramında buğanı meydana çıxarardılar. Bir dəfə yenə yazda buğanı tövlədən çıxardılar. Dəmir zəncirli buğanı 3 kişi sağdan, 3 kişi də sol yandan tutmuşdu. Onu darta zor güc ilə meydanın ortasına gətirdilər. Camaat buğanın tamaşasına durmuşdu. Bayram meydanında toplaşmış qızların al-qırmızı geyimləri buğanın diqqətini cəlb etdi. Zəncirini kişilərin əlindən çıxarıb onlara hücum elədi. Meydana çaxlaşma düşdü. Hərə bir tərəfə qaçdı. Buğa Bayandır xanın qızı burada xatunun qarşısında dayandı. Qızarmış gözlərini ona zilləyib ayağını yerə döydü. Hər kəs nəfəsini içinə çəkib həyəcanla onlara baxırdı.
Bu vaxt Dirsə xanın oğlu buğanın qarşısına atıldı. Əllərini atıb onun buynuzlarından yapışdı. Ayaqlarını yerə elə möhkəm dayadı ki, dizə qədər torpağa batdı. Oğlanla buğa xeyli çəkişdilər. Nə o buna güc gələ bildi, nə də o buna, nə də bu ona. Dirsə xanın oğlu öz-özünə düşündü. Evi dirək saxlayır. Mən niyə buna dirək olmuşam? Mənə söykənib daha möhkəm güc verir. O qəfildən əlini buğanın buynuzlarından çəkdi. Buğa dizləri üstə yerə çöktü. Öküzü gətirən kişilər gəlib tez buğanı yenidən zəncirlədilər. Hamı gəncin gücünə, qüvvətinə heyran oldu. Alqış səsləri göyə ucaldı. Dədə Qorqud göstərdiyi qəhrəmanlığa görə gəncə Buğac adını verdi. Aha, indi biz sonluğu əslində oxuduq, amma yenə də deyə bilərik, yadda qalanı, bəlkə yadımızda qalmayıb, yəni onu da yoxlaya bilərik. Məsələn, burada şəkillərdən də görürük ki, oğlanla buğa çəkişdilər. Sonra oğlan da əlini birdən çəkdi ondan, buğadan. O da birdən dizləri üstə yerə çöktü. Sonra burada da Dədə Qorqud ona Buğac adını verir. C. Dirsə xan oğlu Buğac dinləmə mətni üzrə hekayə xəritəsi tərtib edin. Gəlin hekayə xəritəsi tərtib eləyək. Gəlin hekayə xəritəsi tərtib eləyək. Birinci mətnin adı Dirsə xan oğlu Buğac. Məkan meydan, zaman yaz, baş obraz, Dirsə xan, əsas obraz ya da Buğac, əsas obraz Buğac, köməkçi obrazlar Dirsə xan, Bayandır xan, Burla xatun, Dədə Qorqud. Əsas epizod buğanın öküzə qalib gəlməsi, buğacın öküzə qalib gəlməsi, ideya hünər göstər, ad qazan. İdeyada hünər göstər, ad qazanır. Artıq səhifə 37-də edir. Qaydaları 3 atışında deyir ki, sözləri aşağıdakı cədvəl üzrə qruplaşdırın. Hansı sözlər cədvəlin heç bir sütununa uyğun gəlmir? Vətən, ad bildirən sözlər hansılardır? Ad bildirən sözlər də gəlin bir dənə qırmızı rənglə xətt çəkdiklərimiz olsun ad bildirənlər. Aha, vətən ad bildirir. Sonra çoban ad bildirir. Sonra dastan ad bildirir. Qılınc ad bildirir. Qoşun ad bildirir. Və qoşun ad bildirir. İndi isə mavi ilə xətt çəkdiklərim olsun əlamət bildirən. Əlamət bildirən, məsələn, cəsarətli, çoxlu. Çoxlu saydı çoxlu. Gözəl və gözəl. O qədərdir. İndi isə yaşılla xətt çəkdiklərim olsun say. Birinci, 7, 3, çoxlu və çoxlu. Hərəkət bildirənləri də qara rəngli eləyim. Hərəkət bildirənlər vuruşdular. Baxmaq, qorudu. İndi isə bunlar da belə köməkçi sözlər bunlardır. Bəh-bəh, amma və axı, uf, çünki. Sonra bizə də sual verir ki,
Niyə bəzi sözlər heç bir sütuna uyğun gəlmədi? Çünki bunlar hər hansı bir suala cavab vermir. Məsələn, siz deyə bilərsiniz ki, bəhbəhə sual verin. Nə olar sualı bəhbəhin? Bəhbəhin sualı yoxdur. Məsələn, və yaxud vəyə sual verin. Nə? Və olmur. Məsələn, yəni belə sözlərə sual vermək olmur. Bunlar bilməliyik. Köməkçi sözlər elə sözlər var ki, anlayış ifadə etmir və heç bir suala cavab vermir. Belə sözlər köməkçi sözlər adlanır. Məsələn, Hüseyn və İbrahim eyni sinifdə oxuyur. Burada və ura, ura, qələbə bizimdir. Ura. Burada məsələn ura necə və yaxud nə nə qədər bu suallara heç birinə cavab vermir. Bəs sən gəlmirsən, bəs. Bəs yəni sözlər əlaqəsində sözlər arasında əlaqə yaratmaq üçündür. Əsasən köməkçi sözlər. Və cümlələri oxuyun. Cümlələri oxuyun, köməkçi sözləri seçib yazın. 1. Uf, ayağım ağrıyır. Burada ufun altına xətt çəkinmək, yəni bunu yazacaqsınız. 2. Dərslər bitdi və tətil başlandı və 3. Səlim tez yatdı, çünki yorulmuşdu. Çünki 4. Axı mən səni çoxdan gözləyirəm. Axı. Yəni bu sözlərə sual vermək olmur. Köməkçi sözlərdir bunlar. C. Köməkçi sözləri artırmaqla cümlələri tamamlayın. 1. Kaş, yazaq burada kaş, belə yuxarısından. Kaş mən də sənin ki piyanoda çala biləydim. Yaşar Gülnar və Vasif, burada vədim və Vasif bir binada yaşayırlar. Bəhbəh, bəhbəh. Gülün nə gözəl ətri var. C. Nöqtələrin yerinə uyğun gələn köməkçi sözləri artırın. 1. Azərbaycan qəhrəman oğulları ilə fəxr edir. Ah, ay, kolluqdakı ilana bax. 3. Dünən hava tutulmuşdu. Ancaq və ya amma, yazaq burada amma. Amma yağış yağmırdı. D tapşırığında deyir ki, verilmiş sözləri uyğun sıralara əlavə edin. A. Ana, cəsur, B və üçün. Burada görürük ki, ancaq isimdir. Və yaxud bunlar bir anlayışa cavab verir. B-də isə heç bir anlayışa cavab vermir. Aha, biz burada xətt çəkməklə də eləyə bilərik. Və yaxud rənglərlə. Aha. Mavi olanlar adı. Ordu adı. Yəni aya gedir. Mübarizə aya gedir. Sərkərdə aya gedir. Sonra qalanları da yəni B-yə gedir. Yenə də xətt çəkək onlardan da. Amma vay daha ki. Aha, A-da olacaq ana, cəsur, ordu, mübarizə, sərkərdə. B-də olacaq və üçün, amma vay daha ki. Belə dostlar, bugün də sizə ev tapşırıqlarını yerinə yetirməkdə kömək etməyə çalışdım. Ümid edirəm ki, video ürəyiniz oldu. Əgər bəyəndinizsə videonu bəyənməyi, paylaşmayı və kanalıma abunə olmağı unutmayın. Hələlik!